Salam dostlar, necəsiniz? Mən Əsilcim şüdlü. Bu gün sizə <coughs> Unit 3, Lesson 7-də başa salacağam. Bölməimizin adı Shame's Şəms Hobby. Şəmsin hobisi. Books, kitablar. Belə isə keçək, deməli, ə, birinci çalışmaya. Birinci çalışmada sualımız var. Who do you see in the picture? Bu şekilde şəkil, siz ne görsünüz? Uh, biz diyebiliriz ki, uh, demeli Shams uh, reading book uh, in this uh, picture uh, and uh, uh, Jake uh, is playing football. Football diyebiliriz. Uh, where are they? Uh, they are in the park. Onlar parktadırlar. İkinci çarxmaya baxaq. Burada mətn var. Deməli, e, və burada e, yazılıb: What is the conversation mainly about? Mətn nə haqqındadır? Burada 3 e, dənə e, variantdan birisini seçəcəyik. Birinci oxuyaq, sonra e, deməli, sonra qaraqoyağ variantımızdır. Hi Shams, salam Shams. Oh, hi Jack. Uh, oh, salam Jake. I know you like reading. What book is it? Mən uh, bilirəm sən uh, hansı uh, sən oxumağı xoşdursan. Bu hansı kitabdır? Yes, I love reading. Hə, mən uh, oxumağı xoşlayıram. Uh, It's a story book, Matilda. Bu uh, hekayə kitabının Matilda'nın. Who is the author? Author sözü burada müəllif deməkdir. Müəllifi kimdir? It's a British writer. Deməli, hara da qalmışdıq? Hə, it is a writer's writer rolled the. Bu Britaniya yazısı rolled the-dir. Gördüyünüz kimi belə bir insandır. Siz də gördüz. Who is the main character in this book? Main sözü qara qalın hərflərlə yazılan söz əsas deməkdir. Deməli, bu kitabın əsas xarakteri, o obraz kimdir? What is the book about? Kitab nə haqqındadır? Please tell me about it. Zəhmət olmasa mənə bunun haqqında danış. Chance. Matilda is the main character. Matilda Ə, deməli əsas obrazdır. She listens to read uh, at the age of 3 and enjoys reading books. Uh, deməli o, yəni Matilda 3 uh, yaşında ikən uh, Oxumağı xoşlayır və o, o kitab oxumaqdan zövq alır. She is 6 years old now. Onun indi 6 yaşı var. She lives in a small village in England. O, İngiltərədə balaca bir kənddə yaşayır. Her father and mother are cruel. Onun atası və anası qəddardılar. They do not understand her. Onlar onu başa düşmürlər. Matilda is a kind girl. Matilda mehriban qızdır. She is very smart. O çox ə, əslində smart sözü ağıllı demədəm, burada şirin mənasında gəlir. O çox şirindir. There are only magazines and cookbooks in her house. Deməli, onun yox, öz evində yalnız məqazinlər və ə, yemək Ə, kitabları var. She doesn't have any interesting books at home. Onun evində ə, demə, onun evində maraqlı kitablar ə, yoxdur. Maraqlı kitablar yoxdur. So, ə, deməli, so she goes to the library every day and reads all day long. Deməli, ə, Belə ki, o hər gün, ə, deməli, kitabxanaya gedir və ə, belə deyim, ə, uzun ə, gün, yəni bütün gün oxuyur o kitabları. For Ferris Outer is Charles Dickens. Onun sevimli müəllifi Charles Dickens-dır. Matilda is very good at math. Matilda Matilda Riyaziyyatı yaxşıdır. Çox yaxşıdır. She does not need a calculator. Onun kalkulyatora ehtiyacı yoxdur. Only one person understand, uh, understands her. Onun yalnız uh, bir insan başa düşür. This is her teacher. Bu onun müəllimidir. Mr. Khone. Uh, I enjoy reading this book. Mən həmçinin bu uh, mən uh, bu kitabı oxumağı uh, oxumaqdan zövq alıram. It is very interesting and sometimes funny. Bu çox maraqlıdır və bəzən əyləncəlidir. Thanks Shams. Təşəkkürlər Shams. I also want to read this book. Mən həmçinin deməli uh, bu uh, kitabı deməli <coughs> ə istəyirəm, yəni bu kitab oxumaq istəyirəm. Can I borrow it? Bu sözü borc almaq deməkdir. Məni mənə borc verə bilərsən? Ə, sure, you can. Əlbəttə göstərə bilərsən. This is a library book. Bu kitabxana kitabıdır. But don't forget to return it. To forget sözü unutmaq deməkdir, return qaytarmaq deməkdir ə qaytarmaq daha doğrusu. Ə, lakin ə, qaytarmağı unutma. Ta, ə, that's great. Thank you. Bu əladır. Təşəkkürlər. You are welcome deməz. Belə burdasın 22-ci track var. Mən indi baxım görüm o 22-ci track həmin bu mətndir yoxsa ə, başqa dinləmədir. İndi bir dənə baxım deyəcəm sizə. Hə, dostlar, ə, elə həmin mətndir, yəni qoşmağa də ehtiyac yoxdur. Deməli, burada sual var idi, ona cavab verə. Uh, what is the conversation mainly about? Deməli, burada olacaq cavab A variantı olacaq. Siz A alsə. Deməli, A müəllif, this book, the library kitabxana. Burada nədən danışılır deyəcək ki, müəllifdən. Keçə səhifə 39. Sizin çalışmaya baxaq. Mən indi burada yazacağam. Sizin üçün true olsun bu uh, çalışma indiz. Fasilə verib uh, açacağam fasiləni. Deməli mən qoy yazım. Deməli mən burada qeyd etdim. Birincisində olacaq uh, false çünki uh, şams və Jake uh, belə deyim, British uh, Britaniya yassın mən uh, danışırdılar. Onu görə burada false olacaq. 2 də false olacaq. Role is a character in the story. Role də storydə karakterdir. O ə, sadəcə belə deyim, yesdir. 3 Matilda is a smart girl in the story. 3 true olacaq. 4. Matilda likes reading. Burda true olacaq. 5. Matilda's parents are very kind. False olacaq çünki onun ə, deməli valideynləri qəddar idi. 6. Jen doesn't want to read Matilda. Jake Matilda'nı oxumaq ə, istəmirdi. Burda olacaq false. Keçək 4-cü çalışmaya. Dörddə deyə Lucas Bold was in the conversation. Uh, Marchim uh, to their definitions. Deməli, burada uyğunlaşdıracağıq əsəsdə mən bunları uyğunlaşdırıb ə, sizə fasiləni açacağam. Deməli, birincisində olacaq main cavab C variantı. Ə, the first important. Deməli, main sözü əsas deməkdir, yəni birinci vacib mənalar verir. Borrow borc almaq. Take something you say and give back. Deməli bir şeyi ə, hələlik götürmək və ə, geri qaytarmaq. 3 reason give back ə, olacaq C variantı, B variantı, yəni geri ə, vermək. Keçək 5-ci çalışmaya. 5-ci çalışmada da yenə yazacağam, sonra fasla verib açacağam. Deməli mən burada qeyd elədim, birincisində olacaq. A variantı reason we buy books from bookshops. Deməli, but biz deməli kitabları kitabxanadan alırıq, but we burada olacaq reason uh, them from libraries. Lakin sonra onları geri qaytarırıq kitabxanalara. 2. I don't have a pen. Mənim qələmim yoxdur. Um, I need to give back one uh my, one from my friend. Mənim ehtiyacım var ki, ə, deməli, ə, yəni bir dostumdan qələm alım. 3, deməli 3-ün üstünə baxaq. Uh, we need to uh, burada olacaq B variantı. Uh, we need to borrow books to the library. Biz belə deyim. Ə, ə, yəni ə, biz kitabları bizim ehtiyacımız var. Kitabxanalardan kitab götürmək ə, burada, ə, yəni qaytarmaq şərti ilə kitabxanalara qaytarmaq kitab ona görə 4 Ninja Turtles is my favorite cartoon it's mean deməli burada olacaq C variantı characters are Leonardo Donatello Dönə, Raphael and Michelangelo Ə 5 who is the burada olacaq aze of this book. Gəlir məməs qız özdə. Belə baxaq. 6-cı çalışmaya. Take your partner ask and answer the questions. Who is your favorite author? Əslində bu suallara siz özünüz də cavab verməlisiniz. Ə Məsələn deyirsiniz siz ə, sənin ə, sevimli müəllifin kimdir deyəciz siz. Sonra ə, sizin ə, sevimli kitabınız ə, kitabınızın müellifi, əsas müəllif obrazı baxdın, obrazı kimdir? Sonra yəni belə-belə suallara cavab verəcəksiniz. Biz mystique director baxaq spelling mystiklərdə. 1 deməli Burada olacaq, the main characters of this book is Harry. Baxın burada burada. E birincisində əslində olacaq character sözü. Burada ə, character sözündə h olacaq. C h a r a c t e r. Character yazılacaq, ə, lakin burada charact yazılıb. Burada deməli h artırılmalıdı a'nın yanına. İkincisi aza of this book is bura da görsəm rolls da. Burada olacaq aza. Aza sözünü səf yazın. Deməli aza sözü belə yazılmalıdı. Mən göstərdim sizə. Burada da h. Yəni a ut hor. Sonra Can I borrow this book? Burada borrow sözünde iki dənə r olmalıdır. Ona göre e, r yana bir dənə yine r yazılır. please don't forget to listen to the book. Burada isə listen sözü əslində yazılıp yazılıb, belə yazılmalıdır. Re to, ron. Baxın belə yazılmalı düzgün yazılışı. Belə qoturduq çalışmalar. Ümid edirəm yaxşı bir ə, dərs olar sizin üçün. Kanalı abunə olmağı, bellsini basmağı unutmayın. Sağ olun, salamat qalın.